Hörmətli izləyicilər, pensiyaların artırılmasını və ya pensiya yaşının endirilməsini istəyirsinizsə, bu videoyu maksimum dərəcədə bəyənib şərh yazın ki, sayımızı bilək. Rəsmi statistikaya əsasən, Azərbaycanda orta aylıq əmək haqqı ötən il 6.2% artıb. Bu isə o deməkdir ki, bu ay pensiya məbləğləri sözü gedən rəqəmə indeksasiya ediləcək. Yəni pensiya məbləğləri bu ay 6.2% artacaq. BOJPRES AS xəbər verir ki, bunu iqtisadçı Alim Vüqar Bayramov deyib. O bildirib ki, yeni pensiya qanunvericiliyinə əsasən indeksasiyada iki əsas dəyişikliyi var. Birincisi, pensiya məbləği əvvəlki ilin rəsmi inflyasiya məbləğinə deyil, orta aylıq əmək haqqıdakı artım faizinə indeksasiya ediləcək. İkincisi, pensiyaların baza hissəsi ləğv edildiyi üçün artıq keçmiş baza hissə deyil, bütövlükdə pensiya məbləği indeksasiya olunacaq. Qeyd edim ki, əvvəlki illər pensiyanın yalnız baza hissəsi indeksasiya olunurdu. Yeni qanunvericilikdə isə artıq bu anlayışdan istifadə edilmir. Bu ildən isə bu məbləğindən asılı olmayaraq bütün pensiya məbləğinə tətbiq ediləcək.